Axşamınız xeyir, Xəbərçinin saat 21 buraxılış efirdədir günün baş xəbərləri. Mətbuata kreditlər verilərkən girov məsələsində güzəştlər nəzərdə tutulur. İqtisadi İnkişaf Naziri Fərhad Əliyev. Rusiya, Azərbaycan və Türkiyə gəmilərinə mane olur. Sentyabrın 1-dən Naxçıvandan Türkiyə neft məhsullarının ixracına qadağa qoyulacaq. Şəkinin Kiş kəndində baş vermiş daşqınlar rayon mərkəzini susuz qoyub. İndi isə daha ətraflı. Cəbhədə nisbi sakitlikdir, Müdafiə Nazirliyinin məlumatında belə deyilir. Avqustun 29-da isə qoşunların təmas xəttində əsirlər dəyişdiriləcək. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin müavini Mikhail Qırqaryan məlumat verib. Onun sözlərinə görə Azərbaycan tərəfi David Sarkisyan, erməni tərəfi isə Xankişev soyadlı şəxsi azad edəcəklər. Dəyişmə prosesi Qırmızı Xaç Komitəsinin 3 nümayəndəsinin iştirakı ilə həyata keçiriləcək. Azərbaycan Respublikası əsir və etkin düşmüşlərlə iş üzrə dövlət komissiyası bu məlumatı təsdiqləyib. Prezident Heydər Əliyev sahibkarlara kömək milli fondu haqqında əsasnaməni və onun vəsaitlərindən istifadə qaydalarını təsdiqləyib. Qaydalara əsasən fondun vəsaitləri sahibkarlara xüsusi olaraq seçilmiş müvəkkil banklar vasitəsilə çatdırılacaq. Ayrılan kreditlərin məbləği isə $1000-dan $100.000-dək olacaq. Kreditin qaytarılması müddəti onun həcmindən asılı olaraq il yarım və 5 il arasında dəyişəcək. Kütləvi informasiya vasitələrinə kredit illik 0,5%, digər sahələrə isə 1,5-4% ayrılacaq. Krediti paylayacaq müvəkkil banklar kütləvi informasiya vasitələri üçün kreditlərə ən çoxu 5%, digər kreditlərə isə 7% əlavə ediləcəklər. Əgər sahibkarlar kredit müqaviləsinin şərtlərini pozarsa, kreditin vaxtının əvvəl qaytarılması tələb ediləcək. İqtisadi İnkişaf Naziri Fərhad Əliyev bildirib ki, artıq gələn həftədən kreditlərin paylanması üçün işlərə başlanacaq. İqtisadi İnkişaf Naziri Fərhad Əliyevin sözlərinə görə sahibkarlara kreditlər büdcədə nəzərdə tutulmuş 13 milyard manatın hesabına veriləcək. Kredit alınması üçün biznes planlarının hazırlanması ilə bağlı gələn həftə həm mətbuatla, həm də sahibkarlarla görüş keçiriləcək. Görüşdə sənədlərin necə hazırlanması izah ediləcək. Nazirin sözlərinə görə girov məsələsində kütləvi informasiya vasitələrinə güzəşt nəzərdə tutulub. Əvvəlcə girov qoymaq və s. bu kimi, yəni əmlak yoxdursa başqa məsələlərdə. Sentyabrın əvvəlində Azərbaycana valyuta fondunun nümayəndələrinin gələcəyini deyən Fərhad Əliyevin sözlərinə görə Azərbaycan hökuməti enerji daşıyıcılarının qiymətinin artırılması ilə bağlı fondun tələblərini yerinə yetirmək niyyətində deyil. Əhalinin vəziyyətini nəzərə alaraq enerjinin qiymətlərinin artırılması məsələsinə biz baxmırıq. Valyuta fondunun digər tələbi isə Beynəlxalq Bankın özəlləşdirilməsi idi. Nazirin sözlərinə görə bankın səhmlərinin 20%-i Avropa Yenidən Qurma və İnkişaf Bankına satılacaq. Məncə 2004-cü ilin sonuna qədər Beynəlxalq Bankın özəlləşməsi mümkündür. Azərsel və Baksel müəssisələrinin danışıq tariflərinin yüksək olduğunu deyən İqtisadi İnkişaf Naziri həmin şirkətlərə danışıq qiymətlərinin aşağı salmağı təklif etdiklərini dedi. Sözsüz ki, müqavilə var. Müqavilə tərəfdaşı üçün biz məsələ qaldıra bilərik. Hələ onlar dövlətdədir və ümumiyyətlə tariflər yüksəkdir. Aşağı salınması haqqında biz tədbirlər görəcəyik. Cənab Əliyev onu da dedi ki, yaxın vaxtlarda Gəncə elektrik şəbəkə və Sumqayıt elektrik şəbəkə üzrə müqavilələr imzalanacaq. Əli Əhmədov, Azad İbrahimov, ANS. Prezident Heydər Əliyev xarici ölkələrdə yaşayan azərbaycanlılarla iş üzrə dövlət komitəsinin əsasnaməsinin təsdiq edilməsi haqqında fərman imzalayıb. Fərmana əsasən Nazirlər Kabineti dövlət komitəsinin fəaliyyətinin texniki tərəfi ilə bağlı bütün məsələləri bir ay ərzində həll etməlidir. Azərbaycan və Türkiyə arasında gəmiçilik sahəsində əlaqələrin qurulmasına Rusiya mane olur. Prezident Heydər Əliyev və Türkiyənin gəmiçilik məsələləri üzrə dövlət naziri Ramazan Mirzəoğlu bu barədə yekdil fikirdədirlər. Türkiyəli naziri qəbul edən dövlət başçısı problemləri aradan qaldırmaq üçün rəsmi Ankaranın Rusiyaya təsir göstərməyə çağırıb. Türkiyənin dənizçilik məsələləri üzrə dövlət naziri Ramazan Mirzəoğlu'nun sözlərinə görə Türkiyə hər il bu regiondan 2 milyon tonadək müxtəlif növ məhsul almaq niyyətindədir. Lakin Rusiyanın qoyduğu məhdudiyyətlər buna mane olur. Halbuki Türkiyəyə məxsus boğazlardan Rusiyanın 150 min tonluq tankerləri keçir. Rusiyanın bu rejimi 1994-cü ildən tətbiq etdiyini və onun Azərbaycan gəmilərinə çətinlik yaratdığını deyən dövlət başçısı rəsmi Ankaranı bu məsələnin həlli üçün Rusiyaya təsir etməyə çağırdı. Herhalde siz bu işe müdahil etseniz çok yaxşı olar. Efendim talep edeceğiz bunu. Bu məhdudiyyətlərin beynəlxalq hüquqa zidd olduğunu deyən nazirin sözlərinə görə məsələnin həlli üçün Xəzəryanı ölkələr də cəhd etməlidir. Nazir Rusiya ilə razılıq əldə ediləcəyinə inanır. Sanıyorum razılık verecektir çünkü iyi anlatacağız bu konuyu. Xatırladaq ki, 1994-cü ildən sonra tətbiq edilən məhdudiyyətlərə görə Volga-Don kanalından gəmilərin buraxılması üçün 3 ay əvvəl müraciət olunmalı və dəqiq qrafik tərtib edilməlidir. Hər bir kanaldan Azərbaycanın cəmi 10 gəmisinə icazə verilir. Əli Əhmədov, İbrahim Temunoğlu, ANS. Türkiyənin Naxçıvan Muxtar Respublikası ilə sərhəddə neft məhsullarının idxalına məhdudiyyətlər qoyub. Sentyabr 11-dən başlayaraq Türkiyəyə bir sıra xarici ölkələrdən neftin ixracına icazə verilməyəcək. Türkiyə tərəfi bu addımı ölkəyə neftin böyük hissəsinin qaçaq yolla gətirilməsi ilə izah edir.
sentyabrın 1-dən Türkiyə neft məhsullarının idxalına qadağa qoyacaq. Türkiyənin Naxçıvandakı baş konsulluğundan verilən xəbərə görə qadağa Naxçıvandan iqdira daşınan neft məhsullarına layiq ediləcək. Türkiyənin gəmçilik məsələləri üzrə dövlət naziri Ramazan Mirzəoğlu'nun sözlərinə görə ölkəyə qaçaqmal yolu ilə ən çox məhz neft məhsulları daşınır. Kaçakçılık çok büyük boyutlara vardı. Ekonomimizi sıkıntıya sokan, çetinleştiren bir durum vaziyet aldı. O bakımdan böyle bir düzenleme, umum bir düzenleme. Hansı ölkənin ərazisindən daha çox neft məhsullarının daşınmasına gəlincə, dövlət naziri konkret ad çəkmədi. Lakin digər məhsulların idxalında heç bir dəyişiklik olmayıb və əvvəlki qaydalar saxlanılır. Neft məhsullarının idxalına tətbiq olunan qadağanın nə vaxt aradan qaldırılacağı da bəlli deyil. Bu həmin mallara tələbatdan asılıdır. Qeyd edək ki, təqribən 52 min yanacaq daşıyan maşın Türkiyəyə yanacaq daşıyırdı. Anar Cəbraylı İbrahim Telmanoğlu, ANS. Avqustun 28-də Bakıda İran və Azərbaycan biznesmenlərinin biznes forumu keçirilib. Forumda İranı 45, Azərbaycanı isə 62 şirkət təmsil edib. Tədbirdə Azərbaycanı təmsil edən İqtisadi İnkişaf naziri Fərhad Əliyev bildirib ki, Prezident Heydər Əliyevin İranın səfərindən sonra iki ölkə arasında iqtisadi əlaqələr güclənib. İran-Azərbaycan hökumətləri arası komissiyanın həmsədri İqtisadi İnkişaf naziri Fərhad Əliyevin sözlərinə görə Prezidentin İrana səfərindən sonra ölkələr arasında iqtisadi əməkdaşlıq güclənib və layihələrin reallaşması istiqamətində mühüm addımlar atılıb. İran İslam Respublikası ilə Azərbaycan arasında dəmir yolunun bərpası, Astara dəmir yolunun çəkilməsi, eyni zamanda Astara çayı üzərində dəmir yolu köprüsünün salınması, Astara çayı üzərində piyada köprüsünün salınması, avtomobil köprüsünün salınması və bu yolun avtomobil yolunun davam etdirilməsi. Burada iki layihə mövcuddur. Birinci layihə avtomobil yolunun Ələt, Astara mövcud yolun bərpası. İkinci layihə avtomobil yolunun inşasında 4 zolaqlı yeni yolun inşası nəzərdə tutulur. Fərhad Əliyev bununla yanaşı İrandan Naxçıvana təbii qazın verilməsi, eləcə də elektrik enerjisi ilə təminatın da müzakirə obyekti olduğunu dedi. İranın Sənaye Mədən Palatasının sədri Seyid Əlnağ Xamuşi bu forumdan sonra iki ölkənin özəl qurumları arasında da əlaqələrin genişlənəcəyini ümid etdiyini bildirdi. Anar Cəbraylı, Azad İbrahimov, ANS. İran və Azərbaycan arasında problemlər getdikcə həll olunur. Uzun müddət həllini tapa bilməyən Azərbaycan Təbrizdəki konsulluğunun açılması, qaz alış-verişi və digər məsələlərə dair artıq razılaşmalar var. Bu ilin sonuna kadar İran Prezidenti Məhəmməd Hatəmi Bakıya səfər edəcək. Səfər zamanı iqtisadiyyatın bir sıra sahələrine dair sənəd imzalanacaq. Bu barədə məlumat verən Azərbaycanın İrandakı səfiri Abbas Əli Həsənovun sözlərinə görə ilin sonuna kadar Təbrizdə Azərbaycanın konsulluğu da açılacaq. Abbas Əli Həsənov dustaqların dəyişdirilməsi məsələsinin ləngiməsinə də münasibətini açıqladı. O bildirdi ki, hər iki tərəfdən bu problemin həlli üçün lazımi qərar qəbul olunsa da bu texniki səbəblərdən baş tutmur. Çünki səbəb bundan ibarətdir. Demək, hər iki tərəfdən siyaha tərtib olunmalıdır. Hər iki tərəfdən bu siyalar mübadilə edilməlidir. Sonra isə müəyyən bir prosedurası var bunun özünün. Ondan sonra tarix müəyyən edilir. İran həbsxanasında saxlanan Tahirə Tağıyevanın azad olunması məsələsinə gəlincə, səfir bildirdi ki, o sentyabrda Azərbaycana qaytarılacaq. Bəs İranda mühacirətdə olan Mahir Cavadovun Azərbaycana təhvil verilməsi məsələsinə yerdədir. Heç bir məsələ bu gün müzakirədən kənarda deyil, o cümlədən də bu məsələ. İranın Azərbaycandakı səfiri Əhəd Qəzai da bununla bağlı fikirlərini açıqladı. Onlar hamısı iki dövlət qərarlarını əncam veriblər, hər bir şey öz vaxtında əncam tapacaq. Əhəd Qəzainin sözlərinə görə Mahir Cavadovun Azərbaycana təhvil verilməsi ilə bağlı İranın atacağı addım yaxın günlərdə məlum olacaq. Afət Telman qızı Ramin Qulam Mirzəyev, ANS. Türkmenistan sahillərində General Şıxlinski tankerinin qəzaya uğramasının səbəbləri yaxın vaxtlarda açıqlanacaq. Xəzər Dəniz Gəmiçiliyi İdarəsinin rəisi Aydın Bəşirovun sözlərinə görə araşdırmalar artıq başa çatıb. İyulun 8-də General Şıxlinski tankerində baş vermiş qəzanın səbəblərini araşdıran komissiya işini yekunlaşdırıb. Xəzər Dəniz Gəmiçiliyi İdarəsinin rəisi Aydın Bəşirov bildirib ki, artıq rəy də hazırdır. Səbəbi 100% hazırdır, yəni orada necədir, səhlənkarlığı da demək olar, havanın istiliyindən yığılan qazın partlaşına demək olar. Bilinəcək, bir 5-6 gün Allah qoysa bilinmədi. İdarə rəisi General Şıxlinski tankerinin təmir olunduğunu və ilin sonuna kimi işlərin başa çatacağını söylədi. O əlavə etdi ki, təmirə $400.000 vəsait xərclənəcək. Cənab Bəşirov hadisə zamanı həlak olanların ailəsinə yardım edilib edilməməsi barədə suala belə cavab verdi. Yəni evlər verilir, yəni onlara pensiyaları verilir, bütün xərcləri gəmiçilik hamısı. Aydın Bəşirov bu ailələrin daim gəmiçiliyin himayəsini hiss edəcəyini söylədi. Anar Cəbraylı İbrahim Telmanoğlu, ANS.
İran və Azərbaycan arasında dəmir yolunun tikintisində bir sıra problemlər mövcuddur, lakin bunların tezliklə aradan qaldırılacağını deyən dəmir yolu idarəsinin rəis müavini Musa Pənahovun sözlərinə görə indi işlər üçün ayrılacaq maliyyə vəsaitinin mənbəyi axtarılır. Azərbaycan və İran arasında Astara rayonu ərazisində dəmir yolunun çəkilişinin texniki araşdırma işləri başa çatmaq üzrədir. Dəmir yolu idarəsinin rəis müavini Musa Pənahovun sözlərinə görə tikinti işlərinin başa çatdırılmasına bir sıra məsələlər mane olur. Burada bir çox məsələlər var. Orada həm torpaq sahəsindən bağlıdır, həm ekologiya ilə bağlıdır, həm yəni insanların yaşayış yerlərinin bəziləri düşür, həmin üzərində. Ona görə yəni bu məsələlərin hamısını həll edib sonra konkret addımlar atılır. Musa Pənahov dəmir yolunun inşası üçün Azərbaycanla İran arasında əlavə 7 kilometrlik yolun çəkilişinin tələb olunduğunu da bildirdi. Biraz sahildən kənarlaşma olacaq. Sahildən kənarlaşacaqdır. O da təhlükəli. O sahil boyu, yəni orada keçid yaratmaq üçün imkan yoxdur, orada çox evlər düşür. Həmin yolun üstünə. Ona görə yəni o kənarlaşacaqdır, bir alacaq. Təqribən nə qədər? 7 kilometrə yaxın. Yox, sahildən demirəm, yəni ki 7 kilometr əlavə yol çəkmək lazım olacaq ki, yeni köprü qoyulsun. Dəmir yolu idarəsi rəisinin müavinin sözlərinə görə iki ölkə ərazisindən keçəcək dəmir yolu xəttinin çəkilişi üçün 3 milyon dollara yaxın vəsait tələb olunur. Yəni bu bir neçə variantlar var. Bunun üzərində biz işləyirik. Ola bilər ki, yəni bu dəmir yolunun öz vəsaiti olsun, ola bilsin ki, investisiyalarda olsun. Musa Pənahov dəmir yolu idarəsinin xəttin çəkilişinə tələb olunan vəsaitin müəyyən hissəsini ödəmək ixtarında olduğunu bildirdi. Esmirə Namiq qızı Azad İbrahimov, ANS. Şəkinin Kiş kəndində baş vermiş daşqınlar rayon mərkəzini susuz qoyub, Şəkinin su ilə təmin edən hövzə dağılıb. Avqustun 27-dən 28-nə keçən gecə Şəki Balakən bölgəsində yağan güclü yağışlar Şəki şəhərini su ilə tərkiz edən Kiş çayında daşqına səbəb olub. Nəticədə mənbəyini Kiş çayından götürən rayonun baş su hövzəsi tamamilə dağılıb. Bununla da Avqustun 27-si gecə yarıdan başlayaraq Şəki şəhərinin su təchizatı pozulub. Rayon su təsərrüfatı qurğuları idarəsinin əməkdaşlarının qənaətinə görə dağlardan gələn güclü sel axını bəndi yuyub apardığından yaxın bir neçə gün ərzində Şəki şəhərinin su ilə tərkiz etmək mümkün olmayacaq. İndiki saatlara dək də Kiş çayında suyun səviyyəsi qalxmaqda davam edir. Lakin texnikanın köməyi ilə çayın məcrası dəyişdirilir. Rayon Fövqəladə Hallar Komissiyasının üzvü Şəki Mülki Müdafiə Qərargahının sədri Valih Ələkbərli bildirib ki, su bəndinin bərpası üçün rayonda olan material və texnika səfərbər edilərək baş su hövzəsinə gətirilib. Şəki Ərazi Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə bir gecədə rayona aylıq norma həcmində yağıntı düşüb və yağıntı bölgədə avqustun 30-na dək davam edəcək. Etibar İbrahimov, Xatir Əkbərov, Natiq Zohraboğlu, ANS Şəki. Birləşmiş Ştatların Azərbaycandakı səfiri Ross Wilson hesab edir ki, Vaşinqton Qarabağ münaqişəsinin həllində öz mövqeyindən çəkilməyib. Amerika hökuməti problemin həllində gücü yoluna üstünlük vermir. Diplomat 24 avqust referendumla bağlı münasibətini də açıqlayıb. Birləşmiş Ştatların Azərbaycandakı səfiri Ross Wilsonun sözlərinə görə onun təmsil etdiyi ölkə əvvəlki mövqeyində qalır və Dağlıq Qarabağ probleminin həllində sülh variantına üstünlük verir. Məncə Azərbaycanla Ermənistan arasında mövcud olan birinci razılaşma atəşkəsin əldə olunması ilə bağlıdır. İkinci razılaşma isə tərəflər arasında sülhün əldə olunması istiqamətində danışıqların davam etdirilməsidir. Ross Wilson avqustun 24-də keçirilmiş referendumada münasibətini açıqladı və o, Amerika Dövlət Departamentinin rəsmi nümayəndəsi Richard Boucher'in ümumxalq səsverməsi ilə əlaqədar verdiyi bəyanatı yada saldı. O seçkilər prosesində yol verilən saxtakarlıqları da xüsusi olaraq qeyd etdi. Cənab Boucher kimi biz də bildirmişik ki, gələcəkdə keçiriləcək seçkilərdə bu hallar təkrar olunmamalı və onların beynəlxalq standartlara uyğun şəkildə təşkil olunması istiqamətində mühüm addımlar atılmalıdır. Amerika səfirinin sözlərinə görə ölkə hökuməti bu istiqamətdə cəhdlərini əsirgəməyəcək. Vaşinqton da öz növbəsində bu işdə, eləcə də Azərbaycanda demokratiyanın inkişaf etdirilməsi prosesində dəstəyini nümayiş etdirəcək. Ross Wilson eyni zamanda Amerikaya məxsus təyyarələrin Azərbaycanın hava məkanından indiyədə istifadə etdiyini dedi. Onun sözlərinə görə, antiterror koalisiyasına qoşulmuş Azərbaycanın hava məkanından əsasən Mərkəzi Asiya və Əfqanistan istiqamətində uçuşlar həyata keçirilir. Afət Yılman qızı Aytən Səfərova, Emil Babaxanov, ANS. Buraxılışımız davam edir. Respublika rayonlarında taxıl biçinmə başlanıb, lakin texniki avadanlıqların çatışmaması yüzündən Lənkəranda biçin gecikib və nəticədə xeyli taxıl itkiyə gedib.
Lənkəran rayonunun Girdənin kəndində taxıl biçimi bir ay gecikib. Girdənin kənd sakini Bahadır Məmmədov bunun səbəbini kombaynın çalışmazlığı ilə izah etdi. Kombayn hata gətirmişdi. İyunun son ayında, 25-ində, iyunun 25-ində gətirmişlər. Deməli, bu buğdanın biz iyunun 20-sində yığmalıydık, 20-sində. Amma bu iyunun 25-ində, bu bir ay keçdi. Kənd sakinlərinin sözlərinə görə kombayn çalışmazlığı ilə bağlı yerli hakimiyyət orqanlarına edilən müraciətlərə cavab verilmədi. Gərək 2 ton yarım götürəydim, mən götürdüm 1 ton. 1 ton da ki olmazdı. 900 kilo, 950 kilo belən ki. Bir ay gecikmənin səbəbi də bu kombaynın olmamazlığı idi. Lənkəran İcra Hakimiyyəti Başçı müavini Vaqif Əsədov rayonda kombayn çaşmazlığını etiraf etdi. 9 kombayn var, amma bu da azdır. Lakin onun sözlərinə görə 2197 hektar sahədə taxıl biçilib, 4882 ton məhsul əldə edilib. O taxılın gec biçilməsinin səbəbini isə havaların rütubətli keçməsi ilə əlaqələndirdi. Pərvanə Əzova Ramin Həsənov, ANS Lənkəran. Dəvəçidəki təzəkənd fermerlərini isə başqa problem narahat edir. Onların və digərlərinin uşaqları yeni tədris ilinə qəza vəziyyətində olan məktəbdə başlayacaqlar. Dəvəçi rayonunun Təzəkənd 1 nömrəli orta məktəbinin şagird və müəllim kollektivi yeni dərs ilini təmir olunmamış, dəhlizi, qapı pəncərələri sınıq, döşəmələri çürük, divarları qopmuş sinif otaqlarında qarşılayacaq. Yay tətili dövründə təhsil ocağı təmir olunmayıb. Təmir işlərinə 1 manat belə dövlət vəsaiti ayrılmayıb. Məktəbin müəllimi Mirzə Baba Rızayev bunun səbəbini rayona hamilik köməyi edən Almaniyanın Texniki Əməkdaşlıq Təşkilatına ümid olmaları ilə izah etdi. Onun dediyinə görə sözü gedən təşkilat məktəbin təmir ediləcəyini öz öhdəsinə alıb. O işə cavabdeh olan Xosrov Səyyidi adlı cənab özü 2 dəfə bu məktəbdə olub, vəziyyəti görür, götürüb, hər şey ölçüb, biçib və bu məktəbi təmir eləmək borcu. Ancaq getdi Almaniyaya vəsait gətirməyinə gecikdi, məktəbi saldılar təmirini 2003-cü ilə. Mirzə Baba Rızayev 313 nəfər şagirdi olan məktəbin kitabxanasının hələ yeni dərslik almadığını, rayon təhsil şöbəsinin dərs ili başlanaraq məktəbi lazımi tədris vəsaiti ilə təmin edəcəyini də dedi. Dəvəçi rayon təhsil şöbəsinin müdiri Sabir Ağarzayev isə Təhsil Nazirliyinin Təzəkənd 1 nömrəli orta məktəbinin təmiri üçün vəsait ayırmağa imkanı olmadığını bildirdi. Amma dərsliklər almışıq. 1-4-cü sinif şagirdlərinə pulsuz paylanılacaq deyən Sabir Ağarzayev rayonun bütün məktəblərində aşağı sinif şagirdlərinin dərsliklərlə pulsuz təmin ediləcəyini söylədi. Aytəkin Alxaslı, Əli Orucov, ANS Xəbərçi. İran İslam Respublikasının Sənaye Ticarət Mədəni Palatasının sədri Seyyev Əli Nağı Xamuşin başçılıq etdiyi nümayəndə heyəti bugün Kooperativ İnstitutunda olub. İnstitut rəhbərliyi ilə keçirilən danışıqlardan sonra bu təhsil ocağında təhsil alan tələbələrin İrana getməsi barədə razılıq əldə olunub. Azərbaycan Kooperasiya Universitetinin tələbələri İranda təhsil ala biləcək. Bu, Azərbaycan Kooperasiya Universiteti və İran İslam Respublikasının Sənaye Ticarət Mədən Palatası arasında imzalanmış niyyət protokoluna əsasən həyata keçiriləcək. Görüş zamanı hər iki ölkənin kooperasiya bölümündə təhsil alan tələbələrin, eləcə də müəllimlərin gələcək əməkdaşlığı müzakirə obyekti oldu. İranlı sahibkarlar Azərbaycanın təhsil sistemindəki yeniliklərdən, universitetin uğurlar və problemlərindən məlumatlandıqdan sonra Sənaye Ticarət Mədən Palatasının sədri Səyyid Əli Nağı Xamuşin və universitet rektoru arasında tərəfdaşlıq haqqında niyyət protokolu imzalandı. İran ali məktəbləri ilə bizim universitetimiz arasında tələbə mübadiləsi nəzərdə tutuldu. Bizim müəllimlərin ora gedib təcrübə qazanması üçün şərait yaranma məsələsi. Danışıqlarda qısa bir zamanda hər iki ölkənin analoji universitetləri və bölmələri arasında beynəlxalq əlaqələrin qurulması xüsusi vurğulandı. Qonaqlar universitetdəki kompüter başladı. Universitetin bir qrup alimi isə İranın təhsil ocaqlarına elmi səfərlərə dəvət aldılar. Fidan Quliyev, Hikmət Əskərov, ANS. Bu qədər və bir daha günün baş xəbərlərinə nəzər salaq. Mətbuata kreditlər verilərkən girov məsələsində güzəştlər nəzərdə tutulur. İqtisadi İnkişaf Naziri Fərhad Əliyev. Rusiya, Azərbaycan və Türkiyə gəmiçilərinə mane olur. Sentyabrın 1-dən Naxçıvandan Türkiyə neft məhsullarının ixracına qadağa qoyulacaq. Şəkinin Kiş kəndində baş vermiş daşqınlar rayon mərkəzini susuz qoyub. Növbədə idman xəbərləri də Asif. Futbolcu Azərbaycan idman komandasında axırcı baş məşqçi təyin olundu. Vaqif Sadıqov. İdman və hava haqqında məlumatlar ekran dəqiqələrindən sonra salamat qalın. Axşamınız xeyir.
TDK Bankın avqustun 28-nə təqdim etdiyi son idman xəbərləri ilə studiyada Asif Bağırovdur. Futbolcu Azərbaycan yığma komandasının baş məşqçisi postuna Vaqif Sadıqov təyin edilib. Sadıqov 1997-99-cu illər ərzində yığma komandaya rəhbərlik edib və 99-cu ilin martında Əhməd Ələşkərov milli məsləhətçi təyin olunmasına etirazə əməl olaraq istefa verib. Yığma komandada ona Əskər Abdullayev, Şakir Qəribov və Cəmaləddin Əliyev kömək edəcək. Çempionlar Liqasında 2002-2003-cü il mövsümün birinci qrup mərhələsində iştirak edəcək 16 kluba daha 5 əlavə olundu. Bu klublar arasında Fenerbahçe'nin adı yoxdur. Türkiyə son 2 ildən fərqli olaraq bu dəfə Çempionlar Liqasında yeganə klubla təmsil olunacaq. Fenerbahçe Feyenoord'a 0-1 hesabı ilə məğlub olsa da növbəti mərhələyə çıxmaq şanslarını itirməmişdi. Lakin UEFA kubokunun sahibi minimal hesabı qorumaqla yanaşı Şükrü Sacıoğlu stadionda daha 2 gol vurmağa müvəffəq olub. Feyenoordun heyətində onu və Buffel fərqlənib. Səfərdə Macaristan çempionu Salagirsegiyə 0-1 hesabı ilə məğlub olmuş Manchester United bu uğursuzluğun əvəzini layiqincə çıxıb. Artıq 15-ci dəqiqədə Manchester 2 oyun nəticəsinə görə hesabda irəlidə idi. Yekun nəticə isə daha böyük olub. Manchester United 5-0 hesabı ilə qələbə qazanaraq qrup mərhələsinə çıxıb. Bu şərəfə Bavariya, Inter və Genk klubları da nail olub. 2004-cü il Afina Olimpiya oyunlarına vəsiqə qazanmış beynəlxalq dərəcəli idman ustası Güllü Açısı İradə Aşmova Dünya Kubokunun final mərhələsində vətənə medalla qayıdıb. Almanyanın Münhen şəhərində keçirilən Dünya Kubokunun final mərhələsində planetin 8 ən güclü idmançısı iştirak edib. Azərbaycanı bu yarışda təmsil edən İradə Haşimova yalnız Çin idmançılarını üstələyə bilməyib. Məhz bu ölkənin təmsilçiləri qızıl və gümüş medalı öz aralarında bölüşdürüblər. Qeyd edək ki, həm yerlimiz hələ iyul ayında Finlandiyanın Lahti şəhərində keçirilən dünya çempionatında iştirak etdiyinə görə Münhenə bir qədər yorğun yollanmışdı. O yorğunluq ki qalmışdı ki məndə dünya çempionatında bax o qədər əziyyət, o qədər güclü vermişdim orada. Deyirlər ki, deyə bilmirdim ki dünya çempionatından sonra bu dünya finalına düşəcəyim. İlkin mərhələdə Çin idmançıları ilə mübarizədə İradə bir qədər zəif nəticə göstərsə də, final mərhələsində bürünc medalı qazana bilmək üçün Avstraliya və Bolqaristan atıcısı ilə yarışmalı olub. Avstraliya necə 6 xal toplayandan sonra bildik ki, Rusya geriyə qaldı. Bakın 4-cü qaldı, Bolqaristan 5-ci qaldı elə. Qarşıda idmançımıza gələn Çexiyada keçiriləcək kiçik çaplı tapancalardan atəş açmaqda Avropa çempionatı gözləyir. Bundan başqa İradə Haşimova İsveçdə keçiriləcək pneumatik tapancadan atəş açmaq üzrə qitə birinciliyində də iştirak etmək fikrindədir. New York'da US Open tennis turniri davam edir. Yarışların ikinci günündə əsas favoritlər növbəti qələbələrini qazanıblar. Kişilərin yarışına Amerika nümayəndəsi Andy Roddick, Hollandiya tennisçisi Varkert ilə qarşılaşıb. Varkert kort sahibinə yalnız birinci setdə müqavimət göstərib. Bu müqaviməti Roddick tiebreakdə qırıb. 7-2. Qalan setlərdə Roddick çətinlik çəkmədən qələbə qazanıb. 6-3, 6-4. Capriati əsl kişi tennisi nümayiş etdirirdi. Həmvətənlisi Mattekə qarşı oyundan sonra azarkeşlər bu fikirdə idilər. Qüvvətli zərbələr sayəsində Jennifer böyük üstünlüyə malik olub. Mattek bir set belə uda bilməyərək 37 dəqiqə ərzində məğlub olub. 0-6, 0-6. Amerika Birləşmiş Ştatlarının digər təmsilçisi Venus Williams da gözəl oyun nümayiş etdirib. Xorvatiya tennisçisi Lucic ilə oyun tamamilə Venusun üstünlüyü ilə keçib. 6-0, 6-0. Və sonda, voleybol üzrə qadınlar arası dünya çempionatına əvvəl bütün voleybolçular genetik analiz verməli olacaq. Bu analiz voleybolçuların həqiqətən qadın olduğunu sübut etmək üçündür. Səmimi bu cür analiz digər idman növlərində də mövcuddur. Əvvəllər qadın cildinə çıxış etmiş kişilər olub. 1966-cı ildə xizə yarışları zamanı Avstriya idmançısı Erika Schneger qalib gəlmişdi. Lakin 30 ildən sonra məlum oldu ki, bu ad altında kişi Erik Schneger çıxış edib. Bundan sonra yarışların qalibi Fransız Maria Goiştern elan olmuşdu. Bu qədər. TDK Bankın avqustun 28-nə təqdim etdiyi son idman xəbərləri ilə studiyada Asif Bağırov idi. Özünüzdən müğayət olun.